Nezavisnaya gazetada ders olunan makalesinde Rusyalı politolog Andrei Kartunovaçür'e Cənubi Qafqazda yeni hərbi əməliyyatların başlanması təhlükəsi olduqca realdır. Eskalasiyanın yeni mərhələsi üçüncü ölkələrin müdaxiləsinə də səbəb ola bilər. O 2023-cü ildə beynəlxalq sistem üçün ciddi nəticələri olacaq 15 problem sadalayır. 5-ci yerdə Cənubi Qafqazda yeni eskalasiyanın mümkünlüyü göstərilir. Kartunov bildirib ki, 2020-ci ilin noyabrında Ermənistan, Rusiya və Azərbaycan arasında üç tərəfli sazişin imzalanması, eləcə də Qarabağda müvəqqəti yerləşdirilən Rus məramları münaqişənin dondurulmasına imkan versə də, hələlik onun yekun həllinə gətirib çıxarmayıb. Stad. Bugün həm Qarabağda, həm də Ermənistan-Azərbaycan sərhədində gərginlik davam edir. Cənubi Qafqazda hərbi əməliyyatların yenidən alovlanması təhlükəsi daha real görünür. Xüsusən də il ərzində Bakı-İrəvan münasibətlərində irəliləyiş əldə olunmasa, daha bir eskalasiya raundu isə Rusiya və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı üçün ciddi mənfi nəticələrə səbəb olmaqla üçüncü ölkələrin münaqişəyə müdaxiləsinə gətirib çıxara bilər statın sonu. Digər qlobal risklər arasında Rusiya-Ukrayna münaqişəsinin gərginləşməsi, Tayvanla bağlı Amerika-Çin toqquşması, BMT Təhlükəsizlik Şurasının iz vəziyyətinə düşməsi, stat üzrə Rusiya-Amerika danışıqlarının pozulması, İranda qeyri-sabitlik və Fars körfəzindəki toqquşmalarda sadalanır.